uşaqlarım, gəlin görüm. Ura! Bin boyuna qurban ay bala, axır ki doktor oldum. Felçe. Nə olar ha bala, o da doktordu da. Malqaranın qeydinə qalmaq savab işdi. Hı, nə oldu? Olmaya ürəyincə deyil bu iş. Gəl indi Mirşin əmrinə tabi ol da. Onu gətir, bunu götür. Quran balçılıq. Miriş nə gəzir burada? Miriş odur hey, kurortda dincəlir. Həmşəri gəlməyib ki, əvvəl-axır gələcək də. O gələnə kimi, Fermanın doktoru özün olar. Hı-hı. Öz əlin, öz başın. O gəlsin, Miriş də pis adam deyil, ha? Hə? Bibi. Can bibi. Dədə. Can dədə. Mən nəbinin dediyini əməllədim. Can. Can? Can. Şikimi. Ha, can? Çi kimi? İndi söz nəbinindir. Nəbinin nə söz ola bilər başına döl. Qarnın ağrısı diplomudur. Onu da almışsan. Allah'a şükür. Nəbinin minnəti olsun ki, sənin kimi doktor oğlan onun qızını istəyir. Göz dəyməsi, kör deyilsən, keçəl deyilsən. Oğul, bu dünya alıb aldatmaq dünyası deyil. Nəbi, kişi kimi söz verir. Hı? Elə günü bu axşam, bibin yaxalar onu. Hə, hə. Sözün nədir? Sözün nədir? Oğul. Can? Oğul. Olsun. Hə, indi sözün nədir, ay nədir? Nə söz? Hüb, simillah, nə tez yadından çıxdı dədən? Özünü bilməməzliyə vurma. Bizim oğlumuz sizin qızınızı istəyirdi. Az xayir. Elə deyil, elə deyil. Az danışsana, az dillənsənə. Nə vədə, nə söz? Nə deyirsən, ay nübar? Fikrini açıq söylə görüm. Az, ay xadər. Sənin ərin, mənim qardaşım oğluna qız vermədi. Dedi, mən şoförə qız vermərəm. Düzdür, danış, dayna. Ay nəbi. Sən dedin ki, laf aşağısı, qasım gərək mal doktoru olsun ki, mən ona qız verim. Mənim qardaşım oğlu sənin qızının dərdindən 2 il gedib oxuyub, mal doktoru olub. İndi niyə sözün sahibi olmursan, ha? Dillən sənə! Kız bizimdi, oğul sizin, ona bakın, buna bakın. Kızımız var meleki, oğlunuz lap cindi bala. Kişinin başına hava gelip nedir? Zarafatı elemişi, zarafaca damlısınız. Çıxın gedin özünüze, güldürmeyin kendi balam. Çıxın gedin özünüze, güldürmeyin kendi balam. Çıxın gedin özünüzə, güldürməyin kəndi balam. Çıxın gedin özünüzə, güldürməyin kəndi balam. Bıçağız ki var ha, laf daşdan keçər. Mən buna prokurorun qızını da alaram. İndi siz, mağazada işləyən qızınızı, mənim qardaşım oğlu, doktor Qasıma vermək istənirsiniz?
olmaz. Ben gelmişim. Hoş gelmişsin. Şehadetname de getirmişim. Diplom. Ne geçenleşmişsin Aygasım. Bak kişileşmişsin. Eyin başında düzelir. Solmaz. Atan seni bana vermiş. Ama ben onun dediğini eledim. Okudum. Niye benimle bir incik incik danışırsan Qasımçıq? Sen okumağa ben göndermemişim ki. Özün dedin ki, oku gayet düzeler. İndi axırıncı söz senindir. Axı ben atamın sözünden necə çıxım? Necə ağolum ona? Lap uşaq kimi danışırsan Qasımçıq? Atan onsuz da sözünün sahibi deyil. El atanın sözüne baksan xeyir tapıp bassan. Ne dedin? Dedim de. Solmaz. Ben düz danışmağı hoşlayıram. Sevirəm seni. Sen de düzünü de. İstəyirsən beni. Ya hə ya da yok. Qasım, hoş gelmişsin. Hoş günün olsun Ağca bacı. Qara kəmər zastağımızdan xeyir ola. Elə belə. Karate. Hə, əvvəllər tez-tez gələrdim bizim mağazaya Qasım, ama indi hiç gəlmirsən. Əvvəllər şofer idim, gündə neçə dəfə maşınla o tərəfə keçirdim. İndi işim çox olurdu Ağca bacı, səhərdən axşamaca fermada oluram. Hə, hər dəy gəl görün, sürə. Qasım, selam əleyküm, hoş görmüşük. Hoş günün olsun bayan Durday. Suşi. Can. Miriş gələnəcən, elə ki, malqarıya azar-bəzar düşməsin ha. Baş üstə. Bu saat sen bizim fermanın həm doktorusan, həm də felşirin. Azar-bəzar gələndə bayan Durday, nə felşirə baxır, nə də doktora. Heyvanlara gərək elə qulluq eləyəsən ki, xəstəliyə tutulmasınlar. Peşman olmamısan ki? Nəyə? Şoferliyi tollamaq var. Yok, asla. Bayandır da. Can! Nece böz ve şoför götürmüşsün ha? Sen kimsi nereden tapabileceğim? Bir de fişirleşirem ki belki kaydası oldun öz yerine. Dünyadır da, kim bilir? Yoldaş mıdır? Can! Rahmet olmasa. Hicran ile yanar geceler rişteyi canım. Fizoli, ay xetekar. Bala be! Can! Ruşi, maşına barı batarsan idarenin kabağına. Baş da yoldaş mıdır? Cehiz yok, ev yok, koy sakladılar. Sen de bacı, selamun aleyküm, necesin? Sen ciğer, kızımız necesin? Yoldaş mıdır? Uşaklar süt gözleri akı, yola sal gedin de. Ekşi, ben neydi, sen neydi, de! Ruşi! Apaz du işredin. Hemen zerbeçilerine ateşin salam! Salam aleyküm Qasım Bey! İşittiğimize göre sizin şefkatli elleriniz ölü heyvanları da dirildi. Olar bu möcüzeye bakalım. Bakmağını ya. Mənim qabiliyyətimi özün yoxlaya bilərsən. Bir inəyin dozasını sənin yumuşa yerinə vursam, əzərlərin şişməyinə kömək eləyər. Doping? Yəni retopalili və ya silabalili əvəz eləyə bilər? Niyə gəlib çıxdın bu kəndə? Baxışın Qasım bəy, mən bu kəndə gələndə siz yox idiniz. Kursda idiniz. Yoxsa sizdən mütləq icazə lazım. Bağışlayın, bilməmişəm. Balaca bir köşkdə işləmək üçün ev eşiyindən didərgin düşmüşsən. Öz yerində qalıb işdən qaldıra-qaldıra, dərman satanməzdin. Bəs sizin kəndi xəstələri necə olsun? Onlara köşk lazımdır yoxsa yox? Sağlam bədəndə sağlam ruh prinsipi necə sizcə lazım deyil, ha? Köşk lazımdır. Amma dərman satan yox. O ki qaldı sağlam bədəndə sağlam ruh prinsipi. Başlayın profesör. Baş ağrısı. Özgürək olan heyvanlara siz şəxsən hansı dərmanları verirsiniz? Ha? İtil buradan. Başa düşmədim? Başa düşmək üçün gərək adamda baş olsun Niyaz bəy.
Bayan Durdayı. Sen. Geçti. Geldin. Helali profesör. Ha bana be. Can mıydı? Maşina aparat idarenin kabağına. Baş üstte. Isaac iki bidon süt lazımdı güzeler. Annem ne galiyata? Kes görev. Helali profesör. Kulturist. Arda bacı, derman kömeğilir azıcık ha. Festal güçlü dermandı ya. Kapılı mı? Meşgengele. Festal yerindedir. Özün niye zahmet çekip gelsen Arda bacı? Yanında o cür kaşen kız var. Onu gönder gelsin aparsın. Ya belle işare eyle ben özüm yeterim. Eziyet çek. Özüm götürelim. Deyir ama kalas, Kasım balama nece de yaxşı yaraşır. Al da giyse yaraşır, şal da giyse yaraşır. Ama ne garim ki bəxti yok. Sluşi, yaxşısı budur bu uşağın dərdinə bir əlacını. Ne olur, ne çıxır bağırsa? Tembelleşeyim, işlemir. Bak belə işleyim. Heyvanların dərdi Sluşi esmesine de döyür. Otti bana. Sluşi, bere geçse ben onu fermadan kovacağım. Miriş gelene sen, ben sakit olan değilim. Sen ne danışırsan ha kişi? Nahak yer okumayıp ki. Bak yere eline kalat giyip. Değilim hayvacı, belki dede baba kanun kaydasıyla. Nabinin kapısını elçiliğe gedek ha? Eşidirsen be. Gel abad, gel. Hmm.
Ya Medet! Çekil! Geç! Boyuna kurban olum ağasın! Paltalları yığdı neden? Yağışlar yağar! Yaxşı deyib. Keçmə namərd körpüsündən qoy aparsın sel səni. Sən də get gir tövləyə. Heç nə? Soruşuram,
Gelmek olar. Neynek? Daha gelmiş idi. Nebi, niye ağzına su alıp oturmuşsan? İlde, eyyamda Kasım Bala bize konak gelip, aziz konağı böyle karşılayalım. Hoş gelmişsin. Salam meleğim. Hoş gününüz olsun. Ve aleyküm esselam. Neli ince kayıtmışız. Evindeki işin görürsen de. Dedim akşam düşmemiş çirli paltarları sudan çıkarım. Dolmazın da gelmeyene az kalıp hiç pişti de çattırabilmemişim. Ay Nebi, dur bir karpuz kes, Kasım Bala yesin, dur! Konak çay istedir. Bu ev eşi kurbandı Kasım Bala'ma. Vallahi geldiğini evvelceden bilseydim, seninle çolpalı aş demleyerdim. Ay Nebi, dur bu toyuklardan birini kes, Kasım Bala yesin, dur! Horoz! Sinsi kişidir. Yalandan boş yere banlamaz. Deyirəm, horoz eti yesi, bəlkə... Oğul! Keçmişdə abırlı oğlanlar istədiyi qızın evinə ayaq basmazdılar. Onun atasıyla taytuş kimi danışmazlar. Elə indi də adətimiz belədir. Keçmişdə sözünün sahibi olmayanları da kişi hesab eləməzdilər. Elə indi də adətimiz belədir. Bugün özümə söz vermişdim ki, solmaz gidə gedim. Dedim də, elədim də. İncimə. Nəbi dayı. Allahu ehad, Allahu samad, lam yalid ve lam yulad ve lam yekun lehu kufuwan ehad. Allahu ekber. Allahu ekber. Ha kızım. Hoş, abala. Görürüm darxırsan. Getir malqaranı qat mənim naxırıma, özün çıx git. Cəmaatın malqarası fermanına qarşanda Bayandur dayının acığı tutur. Abalar, Sluşey Bayandur ferma müdiridir. Daha bu çölün düzün sahibi deyil ha. O təkməyib, ot biçməyib. Allahın neymətidir. Hamınındır bu. Hayla bəri heyvanlarını. Malqaranı qat mənim naxırıma, özün örüşə çıxma, git. Xəstələnibsin. Nə olub ona? Bilmirəm. İştahdan kəsilib heç nə yemir. Çölün düzündə heç nə eləyə bilmərəm. Nə dava var, nə də dərman. Gətirərsən, fermada baxaram. Dədə.
Nəbi daha yaxşı adam deyil. Nakişidir. O qız burada nə inir? Səndabın qızı Tovuşku da, tanımırsan? Soruşuram ki, o burada nə inir? Kətdən axıra gedən yox. Odur ki, cəmaat özü növbəylə mala gedir, ayda bir dəfə. Yəni, bu boyda kətdə bir baş papağlı kişi tapılmadı ki ya, qızı göndəriblər naxıra. Havala, hərənin öz işi gücü var. Qəndab fermada, yazıq neyləsin, əri yox, oğlu yox, əvəzinə qızını göndərir. Suluşi, heyvanın bir heyvan, çık yoldan da, çık deyirəm sənə. Yenə də bu malqaranı getirmişsən bura, çık gel buradan. Şöhbət kızı. Ay Ramdar, bu cemaata üz verməyənəm də. Ah bu örüş fermanındır, qar da. Akşi, örüş Allahındır, dedemizden qalmayıb ha. Akşi, Suluşi, yakın gel. Kamne. Bura bak, mən tələsirəm. Bakıdan qonaqlar gəliblər, fermada gözləyirlər. Bütün naxırı çək apar fermaya. Poniloti. Bakıdan gələn qonaqların naxırla nə işi var, ha bayan? Yenə də başladın. Akşi, yoldaşlar televiziyadan gəliblər. Axı biz məşhur heyvandarıq. Özü də qabaqcıl zərbəçiyik. Hamımızı lentə çəkib göstərəcəklər. Bütün respublika bizə baxacaq. Poniloti oyaqsaqda. Ha başına dönüm. Axı bu yazıq heyvanların təqsiri nədir? Hələ gün günorta olmayıb, sus, bu heyvanları bir daha ara qovur. Suluşi, yenə də başladın. Akşi, məni yenə söz güləşdirmə də. İspalkomun şöbə müdiri yoldaş Atayev özü də gəlir. Bir də ki, bu fermanın müdiri sənsən, ya mən. Suluşi, ponil. Baş üstə. İditi, rabot iti. İditi. Ağa deyir, sür dəriyə, sür dəriyə. Zəkər dəsin o. Yoldaş müdür, uşaqlar bağçada süt gözləyir, axı yola sal gedim də. Süt! Можно? Hazırsan? Bəli, bəli. Можно? Слушай, иди, иди. Suluşi, bu bir itkar oğlu, qaş əmini. Qoy hamı çəkilsin kənara. Qadır da Nəbi dayı ilə onun sağdığı inək qalsın. Davam elə. İnəkləri Qadırdan qovun, çıxardın inəkləri oradan. Tez olun, bayan dur əmi. Suluşi, nəbid itkar oğlu, bu bir itkar oğlu. Nəmədin o bir iti? Nəbi dayı, gülüş, gülüş! Gülməyi unutmayın, davam edin, gülün! Yaxşıdır! Laf yaxşı! Həla! Stop, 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 stop! Olmadı, stop! Kadra niyə soğulursan, əmi? Keç oradan! Tez ol! Bayan dur. Can! Qonaqlardan soruşmuşsan nə yiyəcəklər? Bəs necə? Birinci dəfə deyil ki yoldaş Atayev. Yəni biz qonaq qəbul eləyə bilmirik. Nəbi əmi? Bəli. O vedrədəki südü götür. Yavaş-yavaş boşalt bidona. Özü də südü tökəndə kameraya baxma ha. Baş. Elə bil ki gündəlik işinlə məşğulsan. Hazır olun.
Dikkat! Motor! Ay yoldaş atayım! Siz özünüz hükümet! Bu heyvanların qeydine siz de kalmayanda bəs kim kalacak? Bak onların təqsiri nedir ki ora bura qovub acından qırırsınız? Sonra da deyirsiniz ki inekler süt vermir. Əlimdən ki, sluşu yakın gel. Ay. Aksakal, bu yoldaşları bizim taze tövleler süs sağımı maraqlandırır. Burada işe pərq atma. Malqara bir iki saat az kalsa dünya dağılmaz ki. Sluşi, benim dilime seherden bir tiçe çörek değmeyip, ölmemişim ki. Sluşi, idi ki robot idi. İdi idi. Tojum ne? Çoxları elə bilir ki, sağıcılık kadın peşası. Xeyr, əsla belə deyil. Belə düşünənlər yanılırlar. Mən lap uşaqlıqdan sağıcılıqla məşğulam. Yaxşı sağıcı olmaq üçün heyvanı sevəsən gərək. Mən heyvanları çox sevirəm. 17 inəyə qulluq eləyirəm. Hər inəkdən ildə 4500 litr süt sağıram. Hal-hazırda gələn ilin hesabına çalışıram. Fermamız qabaqçılar sırasındadır. Buna görə yoldaş Atayevə minnətdaram. Bravo! Ha. Mən də çəkin. Fermanı çəkdiniz. Nə bir dayını danışdırdınız. Çox sağ olun. İndi isə mənim də sözüm var. Bu kimdir? Heç fermanın felşiridir. Qasım. Deyişdirməli. Qasım. Qasım. Çəkmək lazımdırsa çəkək. Qoy həqiqəti desin. Zəhmət olmasa. Hı? Bax, belə. Diqqət. Hazır olun. Özünüzü təqdim edin. Baş üstə. Mənim adım Qasımdır. Naxırçı Ələmdarın oğluyam. Qoy məndən heç kəs inciməsin. Düzünü deyəcəyəm. Elədir. Nəbi dayı zərbətçidir, ordenləri var, şəkli qəzetlərdə çıxır. Amma ordeni olan adam gərək yalan danışmasın. Nəbi dayı yaxşı iş görmədi. Dedi oxuy, mən də oxudum. Bəs sonra, bəlkə düz demirəm, danışın, deyin yoldaşlar. Əsas mətləbə keçin. Baş üstə rejissor müəllim. Nəbi dayı razılıq verməli idi ki, mən onun qızı Solmazla evlənim. İndi isə vədinə əməl edib sözünün sahibi olmaq istəmir. Məsələ qəhrəman olmaqda deyil. Zərbəçi olmaqda deyil. Məsələ kişi olmaqdadır. Axayibdir yoldaşlar. Yalançı adamdan da qəhrəman olar. Sözü düz olmayanın əməli də düz olmaz. Bu həqiqətə görə nəbi də inciməsin məndən. Qoy bunu bütün respublika bilsin. Maraqlı müsahibə üçün, həqiqəti danışdığınız üçün sizə televiziya tamaşaçıları adından təşəkkür və minnətdar. Hörmətli televiziya tamaşaçıları, bununla da verilişimiz sona çatır. Ümid eləyirik ki, tezliklə bu ixtilaf müsbət həll olunacaq və Qasımgilin evindən durnabalaban səsi eşidiləcək. Diqqətinizə görə, sağ olun. Ağca bacı, həmişə özün gəlirsən. Yanındakı o qızı göndərəydin də.
Ya da işare eliydin, özüm getirerdim. Meşgin hele, yerini bilirim. Играет теннис и баскетбол, слушает Баха и рок-н-ролл. Симона, девушка моей мечты. Bana bas, bu bir, bu iki, bu üç, bu da dört. Gelir, gelir. Kasımçık, bilirsen benim atamın ne kadar ordeni var? Bütün respublikada 5-6 kişi sağcı varsa, onların biri de benim atamdı. Heç o boyda kişinin de televizyada bir haber eləmiyorlar. Kim ona icazı verir? Mən böhtan atmamışam Nəbi dayıya. Düzünü demişəm, kişi kimi. Bəli. Çox qəribəsən. Bir yandan istəyirsən atamın səndən xoşu gəlsin, o biri tərəfdən də... Nə lazımdır? Qənfet, mən çalışmıram qəti. Düzünü demişəm, kişinin sözü bütöv olar. Qaş düzəltdiyin yerdə. Vurub göz çıxarmısan Qasım bəy. Vah! Qasım nəbini yaman günə qoydu. O kişi respublikada bir yabır oldu. Bundan sonra kişinin daha hörməti olmaz. Əlbəttə, əlbəttə. Qasım naha işdir. Qasım laf yaxşı iş görüb. Nəbi nə kar idi ki onu uşaq yerinə qoyub, hə? Ay kişilər, nəbiyə bu da azdır. Vəzifəni xidməti vaxtında və keyfiyyətlə yerinə yetirmək, məhsulun qəbulunu, emalını və istehlakçılara çatdırılmasını dəqiq təşkil etmək onların bilavasitə vəzifəsidir. Çoxları elə bilir ki, sağcılıq qadın peşəsidir. Xeyr, əsla elə deyil. Belə düşünənlər yanılırlar. Bu sağcılıqla lap çoxdan məşğul. Bu fiktiv nedir? Həyat yoldaşı... Çəkəndə belə şey yox idi. Sonradan quraşdırıblar. Heyvanları sevmək gərəkdir. Mən də heyvanları çox sevirəm. Nəbi kişi də çox sevir. Hər inəkdən 4500 litr süd almışıq. Safxozumuzda yaxşı şərait yaratmışıq. Fermamız yaxşı işləyir. Heyvanlar üçün yaxşı şəraitimiz var. Diqqətinizə görə minnətdarım. Çox sağ olun. Diqqət! Yaxşı baxın. İndi məni göstərəcəklər. Nə lazımdır, Qasımçıq? Qənfət istəyirəm. Mumu. Qənfət köhnədir. Köhnədsə, də bura niyə qoymuşuq? Necə qoymuşuqsa, eləcə də göstərir. Alacaqsan bu qızı? Ağca bacı, sən də vaxt tapdın da söz soruşmağa. Ədə görüb Solmaz alacaqsan ya yox? Biz Solmazla hələ bu barədə söhbət eləməmişik. Baxaq görək də. Ola bilər. Nə deyim, valla bilmirəm. Ya qismət. Ə, bu onda ağac olub nə gözümüzün qabanda bitmişsən. Nəyin finazı bə burada? Əvvəla, mən alıcıyam. İkincisi də ki, sağlam bədəndə sağlam ruh prinsipini biz həyata keçiririk. Ah, Solmaz! Gəl, buna 5 kilo konfet çək. Yarı doğru, yarı yalan, yarı yağlı, yarı yavan. Yarı doğru, yarı yalan, yarı yağlı,
yarı yavan. O da atsan, o da yanan. Suya atsan, batan sözün. O da atsan, o da yanan. Suya atsan, batan sözün. Demeyin ki neçe söz var. Çobuk söz var, ince söz var. Demeyin ki neçe söz var. Çobuk söz var, ince söz var. Dünyada tek birce söz var. Kişi sözü, kişi sözü, adam sözü. Kişi sözü, kişi sözü, adam sözü, adam sözü. Adını kişi koyup amma öz sözünün sahibi olabilmir. Nakişinin biri nakişi. Söz danışıqdan keçer. Bu dünyada bircə ölümə çare yoxdur. Hələs olmaz öz sözünü deməyin. Hərə gedən nə bahadır. Solmazın fikrini bilmək lazım. Kasım bala! Sluşi, Kasımcik! Kasım bala! Bana de yağış olan Sluşi. Kasım bala! Ay Kasım bala! Yoldaş Atayev'i evine aparmak lazımdır. Bu yağışta korkuram, maşın balçığa batar. Kişinin yanında bir abur olarım. Bir de ki benim burada bir baraca işim var. Sen de ki köyüne şofisler. Dadaşı çattır eve, kayıt. Olar? Nojna! Nojna radnoy! Sluşi kişiden mi gayet o? Ay anam yarım, niye gelmez oldun? Açtı yüce dağları, görünmez oldun? Ay balam bu Kasım, niye gelmez oldun? Açtı yüce dağları, görünmez oldun? Necesin ay hakikat aşığın? Elbette düz danışmağın en yaxşı şeydir. Ancak bilesen harda, kişi kimle, ede ne vaxt. Yoksa her yerde her şeyi danışmayasın. Dur görək. Ara sürdün, ay vay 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 vay. Bu canlar kimdi görəsən? Para belə. Kendi. Tez olun oturun. Ömrünüzün olsun ay Kasım cana bana ki dur gel. Ört taxını mən rayona gecikirəm. Yoldaş Atayev, buradan kəndə nə yol var ki? Tez gedib qaydarıq da. Sizdən artıq dərəcədə xahiş edirəm. Yaxındır, lap yaxın. Yaxındır, lap yaxşı. Deməli piyada getmək olardı. Ört taxını. Yoldaş Atayev, sizdən xahiş elədim axı. Həm də orada batarıq. Batmarıq. Sür. Neynirsən ha? Sənə dedim gecikir ha? Sür görək də ha? Sürəm mənə, özüm bilirəm neynirəm. Boşsuz gəlmiri belə düşür gedə bilərsiniz. Tez olun, əyləşin, tez olun. Sağ ol, ay Qasım. Sağ ol, bana tez ol, minəz, tez olmaz. Sən demə yaxşı örüklərin varmış. Nə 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 nə. Amma dəbdə deyil bu. Nə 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 nə. Qızlar indi qoymurlar ki saçları uzansın. Nə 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 nə. Uzun örüklərdən xoşun gəlmir? Nə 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 nə. Niyə? Yaxşı örük qızın yaraşığıdır. Nə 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 nə. Nə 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 nə. Nə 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 nə. Nə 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 nə. Qaqla görür. Hə?
avaranın biri avara. Yen görüm. Yen diyorum sana sersenin biri sersen. Heç bilirsen o ne nedir? Yaşlı adam değil yoldaş Atayev. He, İspalkom'un şahibe müdürünü ele salmışsan. Sen öl başıma bir oynasana mellezinen ezber diyersen. Bana Sushi bayan dur diyerler. Derse. Sushi, heç bilirsen yoldaş Atayev kim bu? He, beni İspalkom'un şahibe müdürünün yanında bir abir eləmişsən. He? Atayev'in yeri İspalkom yok. Toyxanadır. Yolu. Sen o kişinin atılan tırnağı da olabilmezsen. Allah'ın dolsun. Evli olsaydı öz elimle boğup öldürerdim seni. Hayır ki subaysın. Günah. Ben düz iş görmüşüm bayandır emi. La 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 la. Soşi, sefer sefer danışma. Serçenin biri serçen. Senin bu düzlüğün beni baba bıra yığıp. Senin gölbaşıva benimle oynasıcağım. İplemenin biri ipleme. Dimmidirim. Seni gösteririm ben dumbadurum. Diyen köpeği ol. Yığmışsan beni bak bıra. Yoldaş Atayev'i ele salım. Salam Melikim. Ay kardeş koy iş diyeydi. Ve eli hüküme tojamı niye? Gittik. Yoldaş mıdır? Şahlar bahçede süt gözleri. Yola sal gedim de. Şu göre Sushi. Ben ne aydı sen ne aydı? Heyf ki tez gitti. Gördünüz necə çıxdı aradan, göstərərdim ona gücümü. Hanıyor. Qoy olsun. Neynək? Bu dəfə bəxti gətirdi. Deyirəm qurban olsun içinizdə də. Siz olmasaydınız, görər danalar necə oğullar doğub. Tok! Dayanın, mən də sizinlə gedirəm. Thank you.
Çox istəyirəm səni. Yazığım da gəlir sənə. Neynim? Müalicə eləyə bilmirəm səni. Dərdinə əlaç tapa bilmirəm. Bağışla məni. Bağışla əzizim. Qənfət istəyirsən? Hə? Mumu, al. Al. Qəndab xala. Bu heç xəstə yox şamır. Bunun nə yarası var, nə də xorası? Ben niyə süddən kəsilib bu? Mən də bilim. Yəqin bir azarı var da. Bundan mənim heç başım çıxmır. Özümünki olsa heç vecimi almazdım. Fermanındır. Suruşu bayandır deyəcək ki, heyvanlara can yandırmırsan. Heyvanın bədbəxtliyi ondadır ki, Qəndab xala. Heyvan dərdini deyə bilmir. İnsanları müalicə eləməyə nə var ki? Gəlib deyir ki, filan yerim ağrıyır, sən də resept yazırsan, gedir dərman alır. Amma bu heç nə deyə bilmir. Gəl indi baş sındır görüm, bunun azarı nədir? Səni qınamıram, bilirəm, işin yaman çəkmir. Amma gendən baxana asan gəlir. Deyirlər, heyvana neynəsən, dözəcək. Bir də gərək adam, xoşu gələn işin qulpundan yapışsın. Yo, bu iş mənlik deyil. Cəmi cümlətən, killi kuş qutarmışam. Xoşum gəlmir, vəssalam. Dədəm canı, doktor Miriş qaydan kimi, gedəcəyəm buradan. Az demədim, gəlmə, yeməyim var. Yol ölçmək deyəsən, xoşuna gəlir. Doğru pişirmişəm, gətirdim ki, siz içəsin. Axır bir cəncəl açacaqsan. İştahdan kəsilib bu. Bəlkə baxasan, hı? Onun nə canı var ki, çox deyilsin. Bunun xəstəliyi ərkönlüydü. Qucağında çox gəzdirmə. Heyvanın gərək ayağı yerə dəysin, ağzı da ota çatsın. Şah! Qasım! Ay oğul, başına dönüm ha Qasım! Aşağı düş! Gələn gündən ağaca qonmuşam. Abala, bir də görüm axı, sən nə vaxta qədər tərsliyə eləyəcəksən? Ay ədə, düş aşağı, düş! Adam balası ol! Vallah, billah, ahırda cəmaat sənə quş qasım deyəcək. Sərçə qasım. Sərçə nə oluram, dədə? Abala, qurbanın olum, gəl bu daşı tökətəyindən. Deyirlər, təzə ay çıxanda köhnəni doğrayıb ulduz eləyir. İndi sən oxumağa gedəndə, Niyaz təzə ay oldu, çıxdı ortalığa. Nə ola, çıxsın da, kətdə qız qəhətli idi bəyə. Kişi gərək tüpürdüyün yalamasın. Bəs niyə adımızı kişi qoyublar? Oh! Kişiyə bir bax. Havala, cəmi məxluq sən deyən kim olsaydı, onda bu dünya bir çürük qoza da dəyməzdi. Oyna, oyna. Sənə qalsa gərək, bu dünya düpbədüz olar. Ağaçlar da düpbədüz göyə millənə, heç ibinə də kölgə salmıyar. Şah! Atan düz deyir, havala, başına dönüm. Adam hər dediyi sözə əməl eləyə bilmək. Sözdür də, ağızdan çıxdı, sonra görürsən ki, əməl eləmək mümkün deyil. Həyatdır da, pisi də var, yaxşısı da var. Hamı bir ola bilməz ha. Beş barmağın beşi də bir ola bilməz. Əldə barmağın beşi də bir ola bilməz. Əl ayrı, dil ayrı. Atalar da yaxşı deyib ki, Ağzındakı söz sənindir, ağzından çıxdı özgənin. Tüh, lənət sənə kör şeytan! Bəlkə dilin dediyinə adamın gücü çatmır. Dildir də, bir əlcə ət parçasıdır. Dedi, amma gücü çatmadı. Şah! Adam gərək gücü çatan işi boynuna götürsün. Söz verdin, zəhmət çək, əməl elə. Hə,
tərs oğlu tərs. Başa düş. Hər deyilən adam yerinə yetirə bilməz. Salım ki, elə mən hərsləndim, özümdən çıxdım. Dedim ki, bibini boğub öldürəcəyəm. Sonra da hərsim soyudu. İndi nə eləyim, vurum bibini öldürüm? Gərək öldürəsən. Lənət sənə kör şeytan, atalar düz deyib, ot köküslə bitər. Tərslikdə dədəmizə oxşuyur. Elə bil, rəhmətliyin fırt eləyib burnundan düşür. Ay, məni niyə öldürürsən, ay qardaş? Taqsırım nədir? Əşi, sən də yuyulmamış gömçə kimi özümü ortaya soxma. Hamınız bir bezin qırağısız. Sözü də dedim. İndi səni öldürmədim ha. Dur, yürüdür. Oynam. Tələsirəm. Ağca bacıdan yarım saatlıq icazə almışam. Bilirəm də nə deyəcəksən. İndi soruşacaqsan ki, fənərə getməyə razıyam ya yox. Qasımçı, sən ki belə həqiqət pərəssən, mən də sənə düzünü deyəcəm. Bilirsən, məni Niyazı istəyir. Amma xətrinə dəyməsini. Mənim yerimə başqa qız olsaydı, Niyazı qoyub sənə ərə gedərdi. İncimə. Mən istəyirəm ki, mənim ərim sayılan kişilərdən olsun. Sən də 2 illik kurs qutarmısan, onu da atamın məsləhəti ilə. Amma elə də bilmə ki, Niyaza getmək üçün ürəyim gedir. Yox. Əgər istəsən, Qasımcı, bəlkə ferma müdür olasın. Çalışıb vuruşsan, ferma müdürü ola bilərsən. Mən onda nə qədər desən, gözlərəm səni. Gözləyəcəm. Eşitdi? Olmaz. Buna görə çağırmamışam səni. İndi ayrı fikir deyəm. Daha istəmirəm səni. Sevmirəm. Sənə qarşı olan məhəbbətimi bu qəbristanlıqda dəfn edib gedirəm. Əlvida. Buyur. Ana, gel. Ağca bacı, yenə zəhmət çəkib gəlmirsən. Solmazı göndərəydin, gəlib aparardı. Özüm götürərəm, işində ol. Vitaminsi.
Deyirsən bu festival mənə çox ucuz başa gəlib. Niyaz, oğul, demişdim müvəqqəti gedirəm. Bir iki aya qayıdacam. Bəs niyə qayıtmırsan? Zəridənin də gözü yoldadır, Fəridənin də. Bilmirəm hansını içib gedim. Mən anayam. Niyaz, bilməliyəm ki, gəlinim kim olacaq? Eşitmişəm ki, o kənddə bir qızı gözaltı eləmişsən. Bəs buradakılar necə olsun, oğul? Məni xalq içində rüsva eləmə. Anan qurban, kişinin sözü bir olar. Neynək, fikrin qətidirsə, könlün sevirsə al o qızı, amma mən razı deyiləm. Ya solumazda evlən, ya da çıx get bu kənddə. Qızın adına söz çıxartmışsan. Kişisən. Kişi külək olub ətməz. Solub hər tərəfə axmaz. Niyə dinmirsən? Danış da. Niyə nitqin batıb? Lal olmuşsan? Nə deyim, heç özüm də bilmirəm. Onu da getməyin məsləhətdir. Aptekin qapısını bağla. Bu dəmir dümürü də burdan yığışdır. Açarları da apar ver rayon mərkəzinə. Bildin? Sənin kimilərin yeri deyil bu kənd. Gədənin biri gədə. Mələ varım deyil. Yoxdur, yoxdur. Yoxdur, yoxdur. Sən nə bala? Dədə, özün deyirdin ki, bu çomağı əlimdən alan biri tapılsaydı canım dincələrdi. Bibi. Can bibi. Kişi yaman qocalıb. Hə? Yaxşı bir kəkosu çay dəmlərsən. Dəmlərsən ona. Alaxtın. Ha, bala. Alaxtın ha sərçə. Ay ay. Abala, çomağı bəri qaytar. Dədə, kişinin sözü bir ola. Dağlara felek neyliyer, neyliyer, ay neyliyer. Dağlara felek neyliyer.
Mm-hmm.